Прошу тебя, mama, прости за все. Lotus Omega Carlton, soyğunçuların qaçış aparatı. За то, что Bu я görünüşdə сбился с sadə bir пути. dörd qapılı ailə sedanı, amma altında Ferrari Testarossa ilə baş-başa yarışacaq qədər güclü bir canavardır. Lotus Carlton bir vaxtlar gizli gücü olaraq tanınan, amma sürətinin əfsanəvi olduqları qədər təhlükəli olduğu bir maşındır. Niyə? Çünki bu avtomobil saniyələr içində 290 km/saat sürətə çatır. Bəli, bu sürət İngiltərənin küçələrində bir çox sürücünün kabusuna çevrilmişdir. Ən maraqlısı isə bu avtomobilin məşhurluğudur. Bir qrup oğlunun 40 RA nömrəli bir Lotus Carlton oğurlayıb, tam bir soyğunçular klubuna çevrilməsi ilə başladı. Bu oğrular sadəcə sürətli olmaqla kifayətlənməyib, hər yeri qarışdırırdı. Polis isə hədəf onları izləməkdə aciz qalmışdı. Soyğunçular qaçan zaman maşını tərk etməzdən əvvəl izləri itirmək üçün onu yandırırdılar. Beləcə əfsanəvi Lotus Carlton sadəcə 950 ədəd buraxılan bu aparat nadir kolleksiya parçasına çevrildi. Təsəvvür edin ki, bu maşın o qədər böyük bir hadisəyə səbəb oldu ki, İngiltərə parlamentində qiymətlərinin gücünə görə ucuz olması səbəbilə istehsalına müdaxilə edilməyə çalışıldı. Və nəticədə öz məhtəşəmliyi ilə öz sonunu gətirən bu avtomobil Birləşmiş Krallıqda yalnız 3 dənə rəsmi olaraq qeydiyyata alındı. Həmçinin Lotus təkcə super sedanlarla yox, yollarda tez-tez gördüyümüz Opel Astra'nın mühərrikinə də əl atıb. Ecotec seriyasına aid X18 XY1 və Z18 XY mühərrikləri məhz Boston Norveçdəki laboratoriyalarında hazırlanıb. Nəticədə Astra adi bir şəhər maşını olmaqdan çıxaraq dinamik, çevik bir xarakter qazandı. Lotus'un avtosport təcrübəsi sayəsində bu mühərriklər güc, çeviklik və qənaətçiliyi ideal balansda birləşdirir.